Kasıblar Bakıda ev ala bilməyəcək. Daha Bakıda yoxsulun, kasıbın evi olmayacaq. Bu sözləri hüquqşünas Əkrəm Həsənov deyib. Ekspert bildirib ki, əhalinin böyük əksəriyyəti ömrünü kirayədə keçirəcək. Səbəb kimi isə Bakıda torpaq sahəsinin olmaması və ev almaq istəyənlər üçün ipoteka krediti ayrılsa da, şərtlərin kasıblar üçün əlçatan olmaması göstərilir. Məsələyə iqtisadçılar da münasibət bildirib. Bakı şəhərində tikinti təyinatı üçün ayrılmış torpaqlar artıq məhdudlaşır. Yəni bugündən gələcəyə diqqət yetirsək, çoxsaylı mənzillərin əlbəttə ki, tikinti Bakı şəhərində mümkün olmayacaqdır. Bu da o deməkdir ki, satışa çıxarılacaq yeni mənzillərin sayı getdikcə məhdudlaşacaqdır. Bu da öz növbəsində əlbəttə ki, şəhər halqasında olan qiymətlərin dayanıqlı qalmasının və yaxud da ki, bahalaşması kimi proqnozların verilməsinə imkan yaradır. Yeni nəslin Bakı şəhərinə gələrək ipoteka kreditləri ilə mənzil alması, yəni bu ipoteka kreditlərinin ödənilməsi 10 illik, 20 illik bu əlbəttə ki, bir çətin bir duruma salmış olur vətəndaş. Amma bir əmma da var ki, kənd yerlərində təsərrüfat sahələri olanlar da rahat iş axtarışında paytaxta üz tutur. Halbuki öz kəndlərində yaşayaraq təsərrüfatla məşğul olub yüksək gəlir əldə edə bilərlər. Bakı şəhərində gəlib nəyin bahasına olursa olsun ev almaq və onu illər boyu, ömrü boyu o borcu ödəmək əvəzinə əlbəttə ki, vilayətlərdə yeni şehirlərin açılması ilə məşğulluğun şahələnməsi ilə, vətəndaşlarımıza yaşaş üçün hər cür şəraitin yaradılması ilə və bu istiqamətdə təbliğatın aparılmasını, gücləndirilməsinin tərəfdarıyam və hesab edirəm ki, dövlət nəzarət orqanları da bu istiqamətdə əməli işləri ilə əlbəttə ki, seçilməlidirlər.